Adım Dəmirdir. Rusiyanın Omsk şəhərindən gəlmişəm. Atam Fuadı axtarıram. Onun barəsində demək olar ki, heç nə bilmirəm. Anamın dediyinə görə, o atamla Novosibirsk şəhərində tanış olub. Bir müddət sonra isə anam hamilə olduğunu öyrənib. Mən dünyaya gəldikdən sonra isə anam atama məktub yazıb, bir oğlu olduğunu ona bildirib. Hətta şəkillərimi də ona göndərib. Lakin atamdan heç bir cavab gəlməyib. Neçə yaşım var? 36 будет в ноябре. 36. Atanı neçə idi görmürsən? С рождения не вижу. Doğulandan. Heç vaxt düzün görməmsən. Нет, не видел. Nə vaxt bildin ki, sənin doğma atan kimdir? Нет, лет 15, наверное. 15. 15 yaşında. Əminsən atanın xəbəri var sənin varlığından? Не уверен, что он еще знает. Əminsən anan hər şeyi sənə olduğu kimi deyib? Нет, она мало чего рассказывала. Sizin ananız ikinci dəfə ailə qurub? Да, второй раз вышла замуж. То есть первый раз она не была замужем, они просто дружили. Бәли, белə qeyri-rəsmi. İki ailə qurub, ondan qardaş bacım var? Да, два брата было, один умер. Əminsənmi ki, o 36 ildə səni axtarmayan, heç varlığından xəbəri olmayan ata bugün gəlib sənə sarılacaq? Hazırsan mı imtinaya? Да, готов. Бәли, hazıram. Что будет, то будет. Nə olacaqsa olsun.